Rusiya dağılandan sonra bizim torpaqlarımız niyə Rusiyanın arasında qalmalı idi. Yəni Dağistan Azərbaycan torpaqları olub da Azərbaycanın qaytmalı idi. Və hər bir Rusiya imperiyası dağılandan sonra hər öz torpağına sahib çıxandan sonra təbii ki bütün müttəhir o cümlədən Qazaxstan Rusiyanın o Ural arasında böy bir sayı sahib çıxmadı. Tatarstan Qazaxstanla birləşib nəyib bir dövlət ola bilər Qızıl Orda yerində. Amaləcə başqalarına Rusiyanla Qazaxstanla birləşə. Əksinə baxsam, türk dövlətlərinin strateji şeyində buca məsələdə çox təsir yoxdur. Məsələ Mordveta, Tatarıstan müstəqil dövlət olsun. Başqəsə deyəcək, başqında 1 milyonlu nə dövlət. Başqırdıstanın, Tatarıstanın Qazaxstana birləşib nəhayət bir türk dövlətinin meydana çıxmasına nail olmaq lazımdır və torpaqlarımız qədim türk torpaqlarıdır. Yəni bu baxımdan mən bunların hamısını real görürəm və rusun dağılması fərqində müddətlə Tatarstanda da Başqırdıstan da bu və başqa cə də müstəqilliyi əldə edib türk ailəsinə qoşulacaqlar. Demək. Görünür bu çin də əslinə baxsan bir qədər qulaqları şeyləmək üçün, öyrətmək, öyrətmək üçün, üçün. Hə, hə, hə yəni hə. bu cürə xəritələr çapənə